yakın. Sana kurban olalım. Günün altında gün buraya sen de başka bir şey koyardın da. Bakın. Doldurmuşsan ki kabı. Olay birin götürün. Olar ama bir şey. Ne şart? Sen ben istediğin yemeği pişireceksin. İndi mən bunu yeməkdən ötürü sənə istədiyin yeməyi pişirəcəm. Qeyi heç pişirmirəm də. Onu məsələn hamısını. Hamısını verəcəksəm. Nə hazırlayım yaxşı? Tap. Ən sevdiyim. Pizza? Yox. Kartoşka fri? Yox. Nə ola bilər? Düşbərə? Yox. Oy. Düşbərə də yox. Hmm, bildim. Makaron. Düzdür. Yaxşı. Onu ver mənə. Sən biraz ağacdan yem. Var yenə iş nə var burada? Aha, var öyle. Sana qaldı. Bax kızım, bu da sənin sevdiyin qıda makaronları. İndi seç görək hansından hazırım. Bunu o gün pişirmişdim. Bunu sabahları pişirərsən. Sabaha da yer qoydun artıq. Bunu isə bugünlərim ləzzətindən uçurar kəbənək makaronları. Necədir kızım, necə alınıb? Əllərimi sağlıqım, amma çox gözəl alınıb. Ümumiyyətlə, qıdan makaronları bişəndə həm yaxışmır, həm də çox dadlı alınır. Eyvah.